Salam yoldaşlar. Riyaziyyat test toplusunun ikinci hissəsindən çox üzrlər onların səthi və həcmi mövzusuna baxdıq. Bu mövzuda biz əvvəlki videolarda prizma və prizma elementləri, prizmanın digər müstəvi kəsikləri, səthinin sahəsi kimi mövzulara, həmçinin piramida və onun elementləri mövzusuna baxmışdıq. İndi isə piramidanın səthinin sahəsi kəsik piramida. Testin izahından öncə deyim ki, dərslərə yazılmaq istəyənlər varsa, istər video dərs formasında, istər görüntülü formada onlayn dərslər və yəni formada dərslər yazılmaq istəyənlər varsa videonun aşağısında deməli qeyd olunan nömrəyə əlaqə saxlaya bilərlər. Başlayaq səhifə 226-da bir nömrəli sual. Düzgün en bucaqlı piramidanın tam səthinin sahəsi onun oturacağının sahəsindən 4 dəfə böyüdür. Piramidanın oturacağındakı iki yüzlü bucağı tapın. Deməli bilirsən ki tam səthinin sahəsi nədir? S tam, S yan, üstdə S oturacaqdır. Yəni bu aydın məsələdir bizə. Sadəcə tam səthin sahəsi oturacağının sahəsindən 4 dəfə böyük olduğuna görə belə deyək. S yan S tamın əvəzinə 4 dənə S oturacaq yaza bilərəm. Çünki oturacağın sahəsindən 4 dəfə böyükdür. Oturacağın sahəsi 4 dəfə kiçikdir. Oturacağın sahəsini 4-ə vuranda tam səthinin sahəsi edir. Yəni S yan üstə S oturacaq 4 dənə S oturacaq deməkdir. O zaman S yan nəyə bərabərdir? 3 dənə S oturacağa. Yan səthinin sahəsi 3 dənə S oturacaq. İndi düzgün en bucaqlı piramidadan söhbət gedir. Bunun oturacağı hansısa düzgün en bucaqlı bir fiqurdur. Deməli çox çox bucaqlıdır da oturacaq. Məsələn, sadə üçün bir yəni 4 bucaqlı piramidanın üzərində nümunə kimi göstərim. S yan nədir əslində? En bucaqlıdırsa aydın məsələ ki, piramidanın en dənə yan üzü var. S yan nədir? 1, 2, 3, 4 dənə 3 bucağın sahəsi yan üzü var axı. Və düzgün olduğuna görə o yan üzdəki 3 bucaqlar bir-birlərinə bərabərdir. Təbii ki, birinin sahəsi nədir? Oturacağın tərəfi 3 bucaqdan söhbət gedir. Vur hündürlüyü, sən də bilirsən ki, yan üzün oturacağına biz apofem demişik piramidada. Yəni, yan üzün sahəsi nədir? A vur, L bölü 2. Axı, bu 4 bucaqlıqda 4 dənə yan üz var. Burada N bucaqlıqda N dənə yan üz var. Bir yan üzün sahəsi nədir? Oturacaq, A, vur apofem, yəni 3 bucağın hündürlüyü, böl 2. Dedim ki, N dənə olduğuna görə 4 dənə AL bölünürsün ki, bu oldu yan səthinin sahəsi. Oturacağın sahəsi nədir? İndi oturacağın sahəsi 4 bucaqlıqda iş rahatdır. İndi bilmirsən də bu 4 bucaqlıqdır ya nədirsə, N bucaqlıdır. Düzgün çox bucaqlığında belə bir sahə düstur var idi. S bərabərdir PR bölünsün 2. Yəni daxilinə çevrə çəkə bilir yaxud düzgün çox bucaqlıda. R-miz nədir? Düzgün olduğuna görə bu mərkəzindən oturacağın tərəfinə qədər məsafəyə R deyə bilərsən. Burada olsun H. Oturacağın sahəsində PR bölünsün 2-yə tapa bildiyimizə görə P-miz nədir? Perimetr. N dənə A, N dənə A perimetrdə. Yəni bir tərəfin uzunluğu A-dsa, N bucaqlıda N dənə A. N A R böl 2. İndi buradan bir nəticə alırıq. 2-lər gedir ixtisar. A burada da var, burada da var. Deməli, mən bura 4 yazmışam. 4 dənə deyil də, N bucaqlıdır. N dənə A ilə. Yəni, N dənə yanlısı var. Burada N-lər də ixtisar gedir. Qalır nə? Deməli, burada 3-ü unutmayaq. 3 dənə S oturacaq yazmışdıq. 3 dənə R. Yəni, L bərabərdir. 3 dənə R. Yəni, L-i. N ilə R arasında əlaqəni bildi. Yəni, apofem ilə daxilə çəkilən çevrənin radius arasındakı əlaqəni tapdıq. İndi bu üç bucağı kənarda çəkərək oradakı bucağı tapmağa cəhd edir. Dedik ki, bu nədir? Oturacaqdakı R, yəni daxilə çəkilən çevrənin radiusu. Bu apofemdir, yəni yan üzün hündürlüyü. Bu da hündürlüyüdür. Hündürlüyüdür. L, R, H. Burada bir əlaqə aldıq. L-ni bilmirəm nədir? L 3R-dir. Əlaqəmə görə L 3R-dir. Bura isə R-dir. Ona görə bu bucaq da, yəni üç bucağı kənarda yazdım. Bu bucağa hündürlüyü 90 dərəcə daxil. Bu bucağa bitişik katetlə hipotenuzu bilirəm. Onda bu bucağın kosinusunu hesablaya bilərəm. Kosinus alfa nədir? Bitişik katetin, R-in hipotenuza nisbəti, L-ə nisbəti. L-də 3R tapmışam. R-lər getdi ixtisar, oldu 3-də 1. Onda alfa nədir? Nəyin kosinus 3-də 1-dir? Arkosinus, deməli, 3-də 1. Yəni, hansı bucağın kosinus 3-də 1-dir? Arkosinus 3-də 1-in. Hər tərəfə arkosinus atdıq. Deməli, həmin o 200-lü bucaq oldu. Arkosinus 3-də 1, 1-də A bənd. 2-də də həmin məntiq əsaslanaraq məsələni həll edəcəksə, bu dəfə 5 dəfə böyüdür. Baxaq 3-ə. Tam səthinin sahəsi 49 kök altında 3 cm olan düzgün tetraedr. Tetraedr nədir? Oturacağı bərabər tərəfli 3 bucaq olan bir piramidadır və bütün yan üzlər bir-birinə bərabərdir. Yəni, 4 dənə yan üz var. Hər biri də bərabər 3 bucaqlardır. Onun üçün 4 dənə üz tetraedr deyirik buna.
Ve 400'ün 4'ü de beraber tərəfli 3 bıcağıdır. Bir dana beraber tərəfli 3 bıcağın sahesi A kvadratı kök altı 3 bölü 4'dür. Bunun da 4 tane üzü var axı. 4 tane üz var. Ve her birinin sahesi 1, 2, 3 bir de bize baktığımız üz 4 tane. Her birinin sahesi A kvadratı kök altı 3'dür. Bütöv sətin sahesi ne olur? 4 tane A kvadratı kök altı 3 bölü 4. Bunlar getdi qaldı A kvadratı kök altı 3. Yani tetraedrin tam sətinin sahesi A kvadratı kök altı 3 düzdürüdür. Ve bu deyir ki 49 kök altı 3'e beraberdir. Kök altı 3'e ixtisar getdi. A kvadratı 49'dur. Neyin kvadratı 49'dur? 7'dir. Yani pili neymiş bunun? 7'ymiş. 3'de oldu. Deməli C bəndi. 3'dən sonra 4 yenə həmin məntiqə əsaslanır. Baxaq indi 5 nömrəli suala. Düzgün piramidanın oturacağının sahəsi 5'dir, yan sətinin sahəsi 10'dur. Piramidin oturacağında 200'dir bucağın. Bir növ birinci sualımız əsaslanır. Oturacağının sahəsi, nə deməkdir oturacağının sahəsi? Yenə nümunə üçün bir dənə piramida çəkirəm. Ama en bucağlıdan söhbət gedir. Mən rahat görməyimiz üçün bir dənə 3 bucağlı nümunə çəkirəm. Sadəcə şəkli görməyimiz üçün. Yəni söhbət burada 4 bucağlıdan getməyə bilər. Burada hər hansı bir en bucağlıdan gedir. Deməli 4 bucağlı piramida çəkdiyi bir dənə düzgündən gedir söhbət. Oturacaq düzgün fiqurdur. Yəni kvadrat 4 bucaqlısa, kvadrat da 3 bucaqlısa, bərabər tərəfli 3 bucaqlı və s. Oturacağının sahəsi 5'dir. Oturacağın tərəfi olsun A. Sahəsini necə tapa bilərik? Kvadrat çəkmişik deyə, yəni A kvadratı yazmayaq da. Deyə, hündürlük çəkdim. Hündürlük oturacağın mərkəzdən tərəfə qədər məsafə, yəni daxilə çəkilən çevrilən üçü, yan üzün hündürlüyü, yəni apofem və bu da öz hündürlüyü. Oturacağın sahəsini yenə S oturacağı PR ilə tapa, PR bölü 2-ni tapa bilərəm. N bucaqlıdır və bir tərəfi A'dır. Oldu N A R böl 2. Deyir ki, oturacağın sahəsi 5'dir, bərabərdir 5. Buradan belə çıxır ki, N, A, R bərabərdir nədir? 2 vur 5, 10. Sonra, yan üz sətinin sahəsi. Neçədən yan səti var? N bucaqlı olduğundan N dənə yan səti var. Birinin sahəsi nədir? L vur A bölü 2. Yəni, oturacağın tərəfi A'dır da, hündürlüyü vur tərəf bölü 2. A, L böl 2 bərabərdir şərti görə 10'dur. 10. Buradan nə çıxır? N, A, L bərabərdir 2 vur 10, 20. Bizdən soruşur ki, oturacağındakı iki yüzlü bucağı tapın. Deməli düzgün oturacağın sahəsi verib və yan sətin. Oturacağındakı iki yüzlü bucaq. Yenə bunu kənarda çəkək. L-dir, H-dir, R-dir. H-dir, L-dir, R-dir. İndi NAL 20-dir, NAR 10-dur. Bizə nə lazımdır? Gəl burada indi L ilə R arasında əlaqəni tapaq. R nəyə bərabərdir buradan? 10 böl NA. Buradan L nəyə bərabərdir? 20 böl NA. Yenə bu bucağın kosinusunu hesablaya bilərsən. Kosinus alfa bərabərdir. R-in L-ə nisbəti. R-in L-ə nisbəti. R-i tapdıq 10 böl NA. L-i tapdıq 20 böl NA. Tərsəsinə çevriləndə NA böl 20 oldu. Bu N-di də. NA-lar getdi. Hər içində P var idi. Onu da 2-yə böldüm. 2-də 1. Kosinus harda 2-də 1-ə bərabərdir? 60 dərəcədə. Yəni bu gördüyüm bu bucaq, yəni bu kənarda yazılmış bu bucaq 60 dərəcə olur. 60 dərəcə 5-də oldu. Doğru cavab D bəndi. 5-dən sonra 6 nömrəli suala baxaq. Piramidanın yan sətinin sahəsi 2 3 6 3-dür. Oturacağındakı 200 bucaq. Piramid oturacağının yenə də bir növ A yaxın məsələlərdir. İki rəng üstü arasında əlaqəni tapacaq. Yan sətinin sahəsi 2 3 6 3. Yenə deyirik yan sətinin sahəsi nədir? Tutaq ki hər hansı bir piramidadan söhbət gedir. Yan sətinin piramidanın yan üzü olsun. L vur A. Yan üzündə bu L A. L A böl 2. Sadəcə N bucaqlıdır. N dənə yan üz var deyə N dənə L A böl 2 bərabərdir 2 kök altı 3. Nəticədə N, L, A bərabərdir 4 kök altı 3 oldu. Və oturacağındakı 200-lü bucaq 30 dərəcədir. Deməli, belə deyək də, bunu biraz meyilli çəkmiş kimi düşünsək. Məsələn, oturacağın tərəfi, bu yan üz, bu hündürlük, bu R, bu da L deyək. Siz geniş çəksəm, yaxşı görsən. H olsun, bu R olsun, bu da L olsun. Deyir ki, oturacağındakı 200'lü bucaq 30 dərəcədir. 30 dərəcə bucaq, bu da L'dir, yan üzü hündürlüyü. 30 dərəcəli bucaq qarşısında KT tipetonuzun yarısıdır. Yəni, hündürlüyü əslində bunun apofeminin yarısıdır. 60 dərəcə bu 90 idi də. 30-60, 90 məcburu buranın 60. Yəni, 30-90 məcburu buranın 60. 60 dərəcə bucaq qarşısında KT, yəni R, oturacağın daxilinə çəkilən çevrən mərkəzi, yəni mərkəzdən tərəfə qədər məsafə. Kiçik katirin kök altında 3 misildir. Yəni L kök altında 3 bölünsün 2'dir. İndi bizdən soruşur ki,
Oturacağının sahəsi. Yenə keçirik o məşhur düsturumuza. PR böl 2. Sadəcə düzgündür. Bunun perimetri N dənə A'dır. Yəni N dənə tərəfin uzunluğu. N, A, R böl 2. İndi bax N, A, R'i də dedik ki L kök altında 3 bölünsün 2'dir. Bucaq 30 olduğundan bura 60 oldu. 60 dərəcəli bucağın xassisəsi idi. R'imiz də L kök altında 3 bölünsün 2 idi. Böl bir də 2'miz var idi. Nəticədə nə oldu? N, A, L, N, A, L kök altında 3 böl 2'ye bölmə, 2'ye bölmə oldu 4'ə bölmə. N, A, L'i buradan 4 kök altında 3 tapmışdıq. Gətirib yerinə qoyanda 4 kök altında 3, vur kök altında 3, böl 4. 4'lər getdikdirsə, kök altında 3, kök altında 3'ə vuranda 3. Yəni oturacağının sahəsi olduğu 3. 6'da doğru cavab deməli B bənd. 6'dan sonra gələn sual 7 nömrəli sual. Tam səthinin sahəsi 12 olan düzgün tetraedrin oturacağının sahəsini tapın. Bu sualla çox rastlaşacağıq və şifahi həll etməyə çalışacağıq hər dəfə. Çünki sadə sualdır. Tetraedr bayaq izah elədim ki, oturacağı bərabər tərəfli 3 bucaq olan, yəni 4 dənə 3 bucaqdan ibarət bir piramidadır. Və bu piramidalar hər bir bərabər tərəfli 3 bucaqdır. Yəni tam səthinin sahəsi 12-dirsə, onda bir dənə burada gördüyün 3 bucağın sahəsi nədir? 12-ni böldüm 4-ə, 3. 4 dənə üz var. Hər birinin sahəsi 3, 3, 3-dür. Bu da oturacağın sahəsi olacaq. Oturacaq da 3 olacaq. Yəni 4 dənə bərabər tərəfli 3 bucaqlar birləşdirib bir dənə fiqur yaradırsan, piramida. Onun bütöv sahəsi 12-dirsə, bir dənə 3 bucağın sahəsi 3 olacaq. Deməli 7-də oldu 3, yəni C bəndi. Baxaq indi 7-dən sonra 8 nömrəli sualda eyni həmin qayda ilə. Məsələn, yan səthinin sahəsi 18-dir. Yan səthində 3 dənə 3 bucaq var. Yəni bir 3 bucağın sahəsi nədir? Onda 6-dır. Tam səthində 4 dənə 3 bucaq var. 4 dənə 6 24. Baxaq 9-a. 5 bucaqlı piramidanın neçə diaqonal kəsiyi var? Piramidanın diaqonal kəsiyi nədir? O haqqda məlumatımız olmalıdır. Ta ki bir dənə 5 bucaqlı çəkdim. Sonra bir dənə piramida düzəltdik ta ki. Yəni diaqonal kəsiyinin olması üçün bir dənə diaqonalı çəkilməlidir oturacağın. Sonra yan til və diaqonallardan ibarət bir üç bucaqdan söhbət gedir. Yəni hər yan tillərindən bir dənə diaqonal əməliyyat edəcək. Təbii ki, yəni nə qədər diaqonalı varsa, o zaman o qədər də diaqonal kəsiyi olacaq. Deməli piramidanın diaqonallarının diaqonal kəsiklərinin sayı ilə diaqonallarının sayını tapa bilərsən. Və düzgün çox bucağının diaqonallarının sayında n vur, n çıxılsın, 3 bölünsün, 2 ilə olduğunu bilirdik. Burada isə 5 bucaqlı olduğundan n-imiz 5-dir. O zaman neçə dənə diaqonalı var? 5 vur, 5 çıxılsın, 3. Yəni 2 bölünsün, 2, nəticədə 5. Yəni 5 bucağının 5 diaqonalı olduğundan 5 dənə də diaqonal kəsiyi olacaq. 9-da olur 5, S bəndi. 9-dan sonra baxaq ona. Apofemi... Deməli, apofemi 6 və yan səthinin sahəsi 72 olan düzgün üç bucaqlı piramidanın oturacağının tərəfini tapın. Söhbət üç bucaqlı piramidadan gedir. Nümunə üçün bir şəkil çəkirəm. Yəni, şəkil əslində elə də çox ehtiyac yoxdur. Apofem nədir? Yan üzün hündürlüyü. Bax, yan üzün hündürlüyü. Bu L, apofemdir. Və o bizə 6 verilib. 6 verilib. Yan səthinin sahəsi isə 72-dir. Yan səthi deyəndə bütün yan səthlərin cəmi yazılıbdır. 3 dənə yan səthi var. Yəni bayaq N, A, L yazırdıq. İndi 3 A, L yazacaq. Oturacağın tərəfi olsun A. Birinin sahəsi nədir? Apofem vur tərəf bölkü. Yəni hündürlük vur tərəf bölkü. 6 A böl 2. 3 dənə yan səthi var axı. 3-ə vururam. Və şərti görə bu 72-yə bərabər. 2 ilə 6 etdikcə 3, 3-ü 3-ə vurdum 9. 9 a 72 isə a nədir? 72-ni 9-a böldüm 8. Yəni bunun oturacağının tərəfi 8-dir. Elə o da bizdən oturacağın tərəfini istəyir. 8 onda eləyir doğru cavab Y bənd. 226 ilə işimiz bitdi. 10 nömrəli sual getdi. Gəlir indi 11 nə? 11 də onun qaydasında həll olunacaq. Orada fərqli bir şey yoxdur. Baxıram indi 12 nömrəli suala. Düzgün üç bucaqlı yan səthinin sahəsi. Bu dəfə isə əksinə nədir məsələ? Əslində bunu da özünüz həll edə bilərsiniz tənliq vasitəsi ilə. Sadəcə bundan artıq 4 sualdır deyə əksini deyirəm də. Bu dəfə isə yan səthinin sahəsini verib, oturacağın tərəfi verib apofemi soruşur. Yenə də həmin məsələ. Üç bucaqlı bir piramida çəkdim. Deyək ki, yan üzün hündürlüyü, yəni apofem olsun L. Oturacağın tərəfi olsun A və bizə oturacağın tərəfin 8 verib. Yəni bura 8.
Yan səthin sahəsi nə olur? Birinin sahəsi L vur 8 bölü 2, yəni 8 L bölü 2. Üçbucaq da bunun 3 dənə yan səthi var. Vurdum 3-ə, şərti öyrə 72-dir. Yenə həmin məntiq. 2 ilə 8 ixtisar etdi 4, 4 3-ə vurdum. 12 L bərabərdir 72. O zaman bir dənə L nədir? 72-ni 12-yə böldüm 6. Yəni L 6-dır. Yəni apofem 6-dır. Bizdən də apofem soruşulurdu. Yəni yan üzün apofemi tapın 6 oldu 12-də 7. Sonra 13-də yenə həmin qayda ilə baxıram 14 nömrəli suala. Hündürlüyü 2.6 olan düzgün kəsik piramidanın oturacağının xarici çəkilmiş çevrələrin radiusları deməli. Xarici çəkilmiş çevrələrin radiusları 10 və 15-dir. Bu piramidanın yan tilini tapın. Deməli düzgün olduğundan işlər biraz rahatdır. Düzgün kəsik piramidadan deməli söhbət gedir. Deməli əslində bunun bir hissə sadəcə bizə lazım olacaq. Oturacaq düzgün fiqur olduğundan burada radiusların mənasını bilirik də. Yəni düzgün fiqur düzgün dördbucaqlı nədir? Kvadratdır. Yəni oturacaqları kvadratdır. Sadəcə bu kvadratların birinin radiusları və hansı xarici çəkilmiş çevrənin radiusları birində bu şəkil burada balaca olacaq, pis görsənəcək. Birində xarici çəkilmiş çevrənin radiusunu 10 verib, birində 15 verib. O zaman elə birinci böyük oturacağı çəkək. İndi kiçik oturacaq. Deməli bu kiçik oturacaq birləşdirdik bunlar. Xarici çəkilmiş çevrənin radiuslarını verib. Xarici çəkilmiş çevrənin kvadratı nədir? Təpədən diaqonalların kəsmə nöqtəsinə qədər məsafə. Təpədən diaqonalların kəsmə nöqtəsinə. Bu hündürlük. Bu böyük R-dir, yəni o böyük oturacağın xarici çəkilmiş çevrəsi. Bu isə kiçik R deyək buna. Kiçik oturacağın xarici çəkilmiş çevrəsi. Bu yan tildir, bu da hündürlükdür. Bizdən piramidanın tilini soruşur və bu tili tapmağımız lazımdır. Gördüyün kimi burada bir trapeziya yarandı. Da düzgün piramidadan, kiçik piramidadan söhbət getdi. Bu üzlər bir-birinə paraleldir. Aydın ki, onların üstündəki bu xəttlər də bir-birinə paraleldirlər. Deməli birinin radiusu 10-dur, bax bura 10-dur. Birinin radiusu 15-dir, bura 15-dir. Hündürlük 2.6-dır, bura 2.6-dır. Bizdən bu yan tili soruşur. İndi nə edirəm? Bir növ düzbucaqlı trapeziyada bizə oturacaqları hündürlüyü verib bərabər olmayan o üçüncü yan tərəfi, ikinci yan tərəfi soruşur. Bu 2.6 olan, 6-da 2.6 hündürlüyü bura paralel köçürtdüm. O zaman burada nədir? Bura həmin hündürlükdə paralel düz xəttlər arasında məsafə. Bax bu şəkildə görürsən, bunu kənara təzədən çəkdim. Yan üz, bu hissə, bu hissə. Ya bunu tam çəkim. Deməli, bura nədir? 2.6. Bunu paralel köçürtdüm deyə burada 2.6-dır. Bura 10 idi. O zaman burada 10 trapeziyada olduğu kimi. Bura bir tövlükdə 15 idi axı. Onda bu hissəyə bizə qaldı 5. Onda yan tili tapmağa nə var ki? Keçirsəm Pifaqor teoremini. Elə bir 2.6-6. Bura 10-dur. Bura 5. 5. 2.6-6. Keç Pifaqor teoremini. Bu L-i tap. L nədir? Kökün altında. 5-in kvadratı 25. 2.6-6-nın kvadratı 2-2-nin 4. 4-6-nın 24. 25-dən 24 topladım. 49. 49-dan da kök 7 çıxdı. Yəni bura olur. Bura L olur. 7. Yəni yan til olur. 7. 14 nömrəli sual idi. 14-də deməli 7 olur Y bənd. 14-dən sonra eynilə 15-də həmin məntiqə əsaslanır. Həmin qayda ilə həll edə bilərsiniz. Baxıram indi deməli 15-dən sonra gəlir 16 nömrəli sual. Düzgün kəsik dördbucaqlı piramidanın oturacaqlarının tərəfi 2 və 8-dir, hündürlük 4-dür. Yan səthinin sahəsini tapın. Təbii ki, yan səthi düzgün dördbucaqlı piramidanın yan səthində bizdə trapeziya yaranacaq. Yenə bir şey eləcək. Bu olsun oturacaq. Oturacaq bir kvadratdır düzgün olduğundan. Bu olacaq kiçik oturacaq. Daha doğrusu. Şəkli pis çəkdik. Deməli böyük oturacaq. Sonra kiçik oturacaq. Bu şəkilləri sadəcə biraz deməli söhbət gedir neçənci sualın yazıldığı gündə biz 16 deməli düzgün kəsik dördbucaqlı piramidə oturacağın tərəfi 2 və 8. Deyək böyük oturacaqdır. Bunun tərəfləri 8. İndi deyək kiçik oturacaq verilib bizə. Kiçik oturacağın da tərəfi tutaq ki 8. Deyək ki bunun da tərəfi 2-dir. Kvadrat formasında qəbul edirik. Bunun da tərəfi deyək ki 2-dir.
Bu tərəfi 8-dir. Yan səthin sahəsi, yan səthdə bir trapesiyadır. Kiçik oturacaq 2, böyük oturacaq 8. Oturacaqlar cəmi bölgü vur hündür. Yəni burada trapeziyanın yan üzünün hündürlüyünü, daha doğrusu piramidanın yan üzünün hündürlüyü, yəni trapeziyanın hündürlüyünü tapmağımız lazımdır. Bunun üçün də belə bir, bu olsun bizim hündürlüyümüz, yan üzün hündürlüyü. Bu olsun kiçik R. Yəni bu nədir? Çəkdiyim xətt kiçik oturacağın deməli daxilinə çevirən mərkəzi, mərkəzdən tərəfə qədər məsafə. Bu isə böyük R. Yəni böyük oturacağın daxilinə çəkilən çevirən radiusu. Bu isə H-dır, hündürlükdür ki, yan üzlər arasında məsafə. İndi onu kənarda çəkirəm. Bax bu L-dir, yan üzün hündürlüyü. Bu böyük R-dir, kiçik oturacağın daxilinə çəkilən çevirən radiusu. Bu kiçik R-dir. Daha doğrusu bu böyük yerdir. Böyük oturacağın daxilinə çəkilən çevrilən açısı. Bu kiçik oturacağın daxilinə çəkilən çevrilən açısı. Bu hündürlüyü, yəni bu xətt. Bu isə yan üzün hündürlüyü, yəni trapeziyanın hündürlüyü. İndi bu kiçik oturacağın tərəfi 2-dirsə, kvadratda axı 4 bucaqlı. 4 bucaqlının kvadratın daxilinə çəkilən çevrilən radiusu tərəfinin yarısıdır. Ona bura 1 olur. Böyük oturacağın tərəfi 8-dir. O zaman onun daxilinə çəkilən çevrilən açısının 8-in yarısı, yəni 4. Hündürlüyü bizə neçə verib? Hündürlüyü də 4 verib. İndi bu L tapmaq problem deyil. Deməli, buradan yenə bir hündürlük çəkdim. Bura 4 olduğundan burada 4 oldu. Bura 1-dir, bura 1-dir. Bura bütövlükdə, yəni bura bütövlükdə 4 idi. Bu hissədə 1 qaldığına görə bura 3 oldu. Oxşamadı əslində, amma yəni bu hissə 1-dirsə, bura 3-dür. 3-dür, 4-dür. Pifaqora görə bu L, yəni yan üzün hündürlüyü nədir? 9, 16 topladım, 25, kök aldım 5. Yəni Pifaqora görə tapdım da. Yəni yan üzün hündürlüyü 5-dir. Artıq yan səthin sahəsini tapmaq asan deyil. 4 dənə yan səthin sahəsi var. 4 vur. Birinin sahəsi oturacaqlar cəmi bölü 2 hündürlük. 1 oturacaq 2, 1 oturacaq 8, bölü 2 vur hündürlük. Hündürlüyü də tapmışım, 5 tapdım da. Bak, bunu 5 tapdım. Deməli bura 3 oldu, bura 4 verilmişdi. Buranı da Pifaqorundan 5 tapdım. Vurdum 5'e. Nəticədə nə oldu? 2 ilə 8 topladım. 10 yarısı 5. Bu oldu 5. 5 vur 5, 25. 4'ü de vurdum 100. Yani bunun yan sətinin sahəsi 16'da ne oldu? Oldu 100. 16'da doğru cevap B bəndir. 16'dan sonra 17 nömrəli suala baxaq. Apofemi 4 oturacağındakı 200'lü bucağı 60 olan düzgün 6 bucaqlı piramidanın tam sətinin sahəsini tapın. 17. Əvvəl bir dənə düzgün deməli 6 bucaqlı piramida çəkməyə çalışaq. Daha doğrusu. Düzgün 6 bucaqlı piramida. İndi biraz meyilli çəkəcəm ki, bucaqları görmək olsun deyə. Demə, düzgün 6 bucaqlı piramidanın apofemi 4'dir. Yəni yan üzün hündürlüyü bu gördüyün 4. Yan üzün hündürlüyü. Oturacağındakı 200'lü bucaq 60'dır. O bucağı necə taparız? Piramidanın öz hündürlüyündən yan tərəfə bir yani perpendikulyar çəkərəm. Bu da heç də burada perpendikulyardır. O arada qalan bucaq. Bak, bu gördüyün bucaq 60 dərəcə. Tam səthinin sahəsini soruşur. Təbii ki, tam səthinin sahəsini tapmaq üçün yan səthinin sahəsinin 6 dənə hər 3 bucağın sahəsini tapıb 6'ya vurmalıyım. Bir de oturacağın sahəsini tapmalıyım. Apofem 4 olmasından belə bir nəticə əldə edir. Bu xətt 4'dür. Bura heç perpendikulyardır. Bu bucağı da bizə vermişdi 60 dərəcə. Deməli 60 dərəcə 90, məcburən burada qalan bucaq 30 dərəcədir. Sən də bilirsən ki, 90'ın qarşısındakını bizə 4 verir. Apofem Pifaqora görə əslində elə məsələn bunu kənarda çəksəm hündürlük bu xəttə nədir? Kiçik yerdən mərkəzdən tərəfə qədər məsafə. Kiçik R bu da apofem L 90'ın qarşısında. Buranı bizə 4 verib. Bu bucağı bizə 60 vermişdi. Avtomatik bu bucaq 30 dərəcə oldu. Bu H'dır, bu R. 30 dərəcə bucaq qarşısında katet hipotenuzun yarısı. Yəni bura 2'dir. Yəni kiçik oturacağın daxilinə çəkilən çevrəsinin radiusu 2'dir. R bərabərdir 2'dir. L yəni apofemi heç 4 verib. Sonra daha bizə nə lazımdır? Bir də oturacağın tərəfini tapmaq lazımdır da. Çünki S oturacaq PR bölünsün 2'dir də. Həmçinin yan üzünün səthinin sahəsini tapanda bu eli oturacağın tərəfinə vurub içir. Bir də oturacağın tərəfini tapmaq lazımdır. 6 bucaqlının daxili bucağında 120 olduğunu məncə bilirik artıq. Çünki 6 bucaqlı məsələsində çox rast gəlmişdik. Belə tapırdıq da. 180 vur n çıx 2. 180 vur 6 çıx 2. 4. 6 bucaqlı olduğundan daxili bucaqlar cəmi 6 yerə böldüm. 30, 4-ə vurdum 120. Yəni bir dənə daxili bucaq 120-dir. Sadəcə
Buradan çəkdikdə burada bərabər yanlı üç bucaqlar yanında bunu tam birləşdirdikdə, bu xətti birləşdirdikdə bu diaqonal daxili bucağın həm də olduğu tənbüləni 120-ni yarıya böldüm, 60 dərəcə bura düşdü, 60 dərəcə bura. Yəni bu oturacaqda yaranan bu üç bucaq ki var, R, içində R biri böyük yerdir, biri kiçik yerdir, biri də tərəfin yarısıdır. Bura oldu deməli 60-ın 120-nin yarısı 60 dərəcə bu oturacaqda. Deməli, oturacaqda bir üç bucaq yarandı. Bu tərəf, bu böyük yer, bu da kiçik yer. Kiçik yeri 2 tapmışdıq. Buradan bura perpendikulyar çəkmişdik. Bu bucaq dedim ki 120-nin yarısı 60 dərəcədir. Onda bu bucaq məcburən 30 dərəcə oldu. 60 dərəcəli bucaq qarşısında kateyt, 30 dərəcəli bucaq qarşısında kateytin kök altı üçün istədi. 60-ın qarşısındakı 2-dirsə və 60-ın qarşısında olan 30-un qarşısında olanın kök altı 3 istədi. Deməli bunu kök altı 3-ə vuranda 2 eləyir. Onda bu hissə nədir? 2 böl kökün altında 3 tərsəsinə də böldü. Və bu da tərəfin yarısıdır da. Yəni daxilə çəkilən çevrələr üçün çəkəndə düzgün fiqura tərəfi perpendikulyar oldu. Burada bərabər yanlı üç bucaq yarandı. Yarı böldü bu xətti. Tərəfinin yarısı 2 böl kök altı 3-dür. O zaman bu tərəf nədir? 2 dənə 2 böl kök altı 3. Yəni 4 böl kök altı 3. Yəni 6 bucaqlının tərəfini də tapdıq. 4 böl kök altı 3. Hal-hazırda etdiyimiz proses, yəni çox bucaqlı dərsinin qaydalarının deməli əsasındadır. Yəni hal-hazırda biz strometri məsələsinə belə ciddi bir şey etmədik. Sadəcə kiçik R bilirdim, bu bucağı bilirdim deyə. Yəni burada bu 30 60 93 bucağından bu hissəni tapdım. Bu hissədə bilirəm ki tərəfin yarısıdır. Tərəf 4 bucaqda üstü. İndi başlayıram. Məndən nə soruşurdular? Tam sətrin sahəsi. Tam sətrin sahəsi nədir? 6 dənə yan sətrin sahəsi. 6 vur L A bölü 2. L-i bizə 4 verib. Yəni yan üzün hündürlüyü. A-nı özüm 4 bölü kök altı 3 tapdım. 4 bölü kök altı 3. Böl 2 də 3 bucağın sahət üstürü hündürlüyü. Bu tərəf bölü 2. 6-ya da 6-dan olduğu üçün vurdum. Üstə S oturacaq. 6 bucağın sahət üstünü əzbər bilirsinizsə yazın. Mən bilmirəm əzbər. Belə yazıram mən. PR bölünsün 2 ilə yenə o qayda ilə. Perimetr nədir? 6 dənə S bərabər PR bölü 2. 6 dənə tərəf. Tərəfin birini 4 kök altı 3 tapmışdım. 4 bölü kök altı 3 tapmışdım. 6 vur 4 bölü kök altı 3. Vur R. R-i neçə tapmışam? R-i 2 tapmışam. Böldüm. 2. Tamam, indi bunu hesablayaq. PR bölünsün 2. Beləliklə nə oldu? Deməli 4 ilə 6 etdik 3. 3, 4, 12. 12 də 48 bölü kök altı 3. Deməli 2 ilə 6, 3, 12, 12, 48 bölü kök altı 3. Üstə bu da həmin məsələdir də. Bu 2 ilə bu 2 etdi. Bu da 24 bölü kök altı 3. Nəticə nə oldu? 72 bölü kök altı 3. Bunu da sürət və məxrəcin kök altı 3-ə vurub bölsəm 72 kök altı 3 bölünsün kök altı 3. 72 kök altı 3 bölünsün daha doğrusu 3. Kök altı 3-ə vurdum böldüm. 72 ilə 3-ə böləndə oldu 24. Tam sətrin sahəsi oldu. 24 kökün altında 3. Yəni söhbət nədən gedirdi? 17 nömrəsi var. 24 kök altı 3 oldu. 17-də D bənd. Sonra gəlir 18 nömrəli sual. Oturacağın tərəfləri 6 və 4, apofemi 8 olan düzgün kəsik 4 bucaqlı piramidanın tam sətrin sahəsini tapın. Səhv eləməmişsə yuxarıda buna aid işlərik. 18. Oturacağın tərəfləri 6, 4, apofemi 8 olan düzgün kəsik 4 bucaqlı piramidi. Deməli birinci böyük oturacağı çəkək. Söhbət düzgündən gedir. Yəni oturacaqlar yenə kvadratdır. Tutaq ki bu, bu. Kvadratı oxşamır, amma elə qəbul edin. Deməli, oturacağın tərəfləri 6-4-dür. Bura 6-dır, bura 4-dür. Apofem 8-dir, yan üzün hündürlüyü 8-dir. Tam sətrin sahəsini tapın. Yəni 4 dənə yan sətrində bir də S oturacağı tapmaq lazımdır. Əslində burada işimiz daha rahat olacaq. Çünki demək olar ki, hər şey verilir. Burada şəklə falan ehtiyac yoxdur. Yan sətrinin sahəsi nədir? Oturacaqlar cəmini, trapesiyada oturacaqlar cəminin yarısı vur hündürlüyü. Oturacağı verib 4, 6. 4 üstə 6 bölü 2 vur hündürlüyü. Hündürlüyü də apofemdir də yan üstə. Onu da verib 8. Və 4 dənə yan üstə olduğunu elə 4-ə vurmalıyam. Bu yan sətrinin sahəsidir. Ya S yanı tapdığım hal-hazırda. Deməli 4 üstə 6 10 yarısı 5 5 8-in 40 40-ı da 4-ə vurdum 160. Deməli yan sətrinin sahəsi oldu 160. Qaldı oturacaqların və düzgün olduğuna görə oturacaqlar kvadratdır. Birinin tərəfi 6-dır, onda sahəsi nədir? 36. Birinin tərəfi 4-dür, onda sahəsi nədir? 16. Yəni artıq bu çox üzlü də həndəsə işləyiriksə, strometriyada artıq kvadrat kimi fiqurlar sahələrini tapmağın bizim problem olmamalıdır. 16 ilə 36-nın cəmi nə oldu? 52.
Deməli S oturacaq 16, 36 cəm oldu 52, yan da 160. Onda S tam nə oldu? 160 S yan, 16, 36 da oturacaqlar. Yəni 52 də oturacaqlar, toplayanda 212. Tam çətin sahəsi olduğu 212. 18 nömrəli sualda cavab. 19 nömrəli sualda eyni bu məntiqlə həll olunacaq. Baxın indi 20 nömrəli suala. Deməli üç bucaqlı piramidanın yan tilləri perpendikulyar olub hər biri 4-dür. Deməli üç bucaqlı piramidanın 3 dənə yan tildən söhbət gedir. Tutaq ki bu yan til, bu yan til bir-birinə perpendikulyardır. Bir də başqa biri var. Buna da perpendikulyardır, buna da. Bunu buna perpendikulyardır, bu xətt buna bir perpendikulyardır, bu xətt də buna perpendikulyardır. Deməli bir-birinə perpendikulyardılar. Və hər biri 4-dür. Bu da 4-dür, bu da 4-dür, bu da 4-dür. Yan çətinin sahəsini soruşur. Bir dənə üç bucaq burada, bir dənə üç bucaq burada, bir də bizim gördüyümüz bu 4, bu üç bucaq. Təbii ki, düz bucaqlı üç bucaqdır. Çətinin sahəsi necə tapılır? Katetlər hasilinin yarısı. 4 vur 4 böl 2. Yəni bir dənə bunun sahəsi də 90 dərəcə. 4 vur 4 böl 2. Sadəcə bundan 3 dənə var da 4 4 4 4 bir də bizim bu gördüyümüz üç 4 4. Vurdum bunu 3-ə. Nə oldu? 16 bölü 8, 800 də çövürdün. 24 oldu. Yan səhətinin sahəsi 24. 21 də bu qayda ilə də. İndi 21-də ola bilsin ədədlər biraz başqa da siz çaşa bilərsiniz deyə. Deməli, biri 2-dir, biri 3-dür, biri də 4-dür. Bunun sahəsi nə oldu? 2 vur 3 bölünsün 2. 2 vur 3 bölü 2. Bu bir yan səhət. Bu yan səhətinin sahəsidir. 3 vur 4 bölünsün 2. Üstə yəni 3 vur 4 bölünsün 2. Mənim gördüyüm bu yan üz var. 2, 4. Bir də onun sahəsi. 2 vur 4 bölünsün 2. 2 vur 3 6, 3 vur 4 12, 2 vur 4 8, hamısında məxrəc 2-dir. 26-nın yarısı oldu 13. Yəni yan səhətin sahəsi oldu 21-də 13. Yəni 3 dənə yan səhətin sahəsi toplayıb ayrı-ayrı tapdım, topladım. 21-dən sonra keçək indi 22 nömrəli suala. Yan səhətin sahəsi 30, apofemi 5 olan piramidin tam səhətinin sahəsini tapın. Deməli 22 4 bucaqlı piramidədə yenə işlər biraz rahatdır. Neçə bucaqlı olduğunu deyəndə iş rahat olur. Çünki 4 bucaqlıda, 3 bucaqlıda xüsusi sahə düsturlarımız var. Onlar bizim işimizi rahatlar. Deməli, yan səthin sahəsi 30-dur. Yan səthin sahə düsturu nədir? Tərəf vur yan üzün hündürlüyü. Yəni apofem LA. LA bölü 2. Sadəcə 4 dənə tərəfdir. 4 dənə. Yəni yadınızdadırsa NA ilə yazırdıq. Artıq N-imiz 4-dür. LA bölü 2 vur 4 bərabərdir 30-dur. Sadəcə apofem. Yəni bu L 5-dir. Şərtdə verib də apofemi. Şərtdə apofemi 5 verib. Yəni 4 dənə 2 qısaca burada 2 qaldı. 2 vur L yəni 5 vur A bərabərdir 30. Yəni bunun oturacağının tərəfi nədir? 2, 5-in 10, 30-u 10-a böldüm 3. Oturacağının tərəfi 3-dürsə və oturacağı da kvadrat olduğuna görə oturacağının sahəsi nə oldu? 3-ün kvadratı, yəni 9. Yan səthinin sahəsi 30, oturacağının sahəsi 9. O zaman tam səthinin sahəsi nə oldu? 39. 22-dən sonra 22-də aldıq 39-u. Keçirik 23 nömrəli suala. Oturacağının tərəfi 5, tam səthinin sahəsi 60. Apofemi tapın. Bu dəfə bu məsələnin tərsəsidir. Tərsinə edəcək. Oturacağın 4 bucaqlı piramidadan söhbət gedir yenə. 4 bucaqlı piramidadan söhbət gedir yenə. Oturacağının tərəfi 5-dir. Apofem olsun 1 L. Tam səthin sahəsi 65-dir. Deməli, tam səthin sahəsi nədir? 4 dənə bu üç bucağın sahəsi, bu üç bucaqlardan 4 dənə var da. Birinin sahəsi nədir? L vur A bölü 2. Yəni 5L bölü 2. 4 dənə idi. Vurdum 4-ə. Üstə oturacağın sahəsi. Oturacağın tərəfi 5-dir. Sahəsi nə oldu? Üstə yəl 25. Bərabərdir 65. Tam səthin sahəsi üstü oldu da. Yəni S yan üstə, belə deyək, S oturacaq. İndi 2 yəni 4 getdikcə burada 2 qaldı. 2 5-in 10 L bərabərdir 25. Bu 65, bu 65-dən 25 çıxdım 40. O zaman L nədir? 4. Yəni apofem bu yan üzün hündürlüyü nədir? Bu yan üzün hündürlüyü oldu 4. Yan üzün hündürlüyü olur 4. Əslində buradan çəkəndə yəni bura söhbət bundan gedir. Yan üzün hündürlüyü 4 oldu. O da bizdən yan üzün hündürlüyü, yəni apofemi soruşurdu. Misal bitdi. Sonra 23-dən sonra gəlir 24 nömrəli sual.
Düzgün dörd bucaqlı piramidanın oturacağının tərəfi 5'dir. Deməli bir dənə yenə dörd bucaqlı piramida çəkək. Deyək ki, oturacağının tərəfi 5'dir. Yəni oturacağı bir kvadratdır və bütün tərəflər bir-birinə bərabərdir. Bu tərəf 5'dir. Və onu piramidanın oturacağına paralel və onu kəsən müstəvi piramidanın təpəsindən başlayaraq hündürlüyünü 2/3 nisbətində bölür. Alınan kəsiyin sahəsini tapın. Deməli, tutaq ki, bunu paralel müstəvi ilə kəsdim. Burada bir dənə kəsik əmələ gəldi. Yəni, nəticədə bir kəsik piramida yarandı. Bu kəsik piramidanın səthinin sahəsini soruşur. Bəli. Bu hündürlüyü 2/3 nisbətində böldü. İndi hündürlüyü 2/3 yuxarı hissəsində deyək ki, hündürlüyü 2x qaldı, aşağı hissəsində də 3x qaldı. Hündürlük düzgün olduğundan düşü oturacağın belə deyək, tərəf oturacağı tərəfini seçmiş hündürlüyə. Bu olsun r kiçik r-imiz, bu da böyük r-imiz. Bu da yan üzün hündürlüyü apofem deyək. Deməli, təbii ki, burada bir məsələ ortaya çıxır ki, bu xəttdə paraleldir. O zaman bu bucaqlar eynidir. Bu bucaqdan bu bucaq eynidir. Digər yandan söhbət hündürlükdən gedir. Buradan 90, buradan 90. Bu gördüyün balaca üç bucaqla bu gördüyün böyük, yəni gördüyün bu üç bucaq bucaq-bucaq münasibətinə görə oxşar üç bucaqlardır. Yəni burada oxşar olduğunu bilirsən. İndi söhbət orada hündürlüklərin oxşarlığından sonra gedib tərəflərin oxşarlığına çıxınca, yəni nəzərə almalısan ki, bu kvadratlar ki görürsən, bunlar da oxşar kvadratlardır. Yəni burada kəsikdə yaranandan bu. Həmçinin bu yuxarıda gördüyüm piramida ilə bu aşağıda gördüyüm piramida da oxşar piramida olacaqlar. Çünki oxşar nisbətləri bərabər olan hündürlüklərdən, tərəflərdən ibarət olan fiqurlardır. Yəni bu piramidanın oturacağının tərəfi olsun x, bu piramidanın oturacağının tərəfi olsun 5. Bu piramidanın hündürlüyü 2 k deyək məsələn. 2/3 nisbətində. Məsələn, bura 2K, bura 3K deyil. Bu piramidanın oturacağının hündürlüyü nədir? 2 yuxarıda, 3 aşağıda. Bütövlükdə nədir? 5. 5K. Yəni, oxşarlığı tətbiq elədim. Bunun hündürlüyünün, böyük hündürlüyü nisbəti, bunun oturacağı tərəfinin, bunun oturacağı tərəfinin nisbətlə bərabər. Nəticədə, K-la getdikcə, X nə oldu? Təbii ki, nəyi 5-ə böləndə 2-ni 5-ə bölmək olar? 2-ni, yəni, çarpa 5, 2-ni 10, böldüm 5-ə. Balacanın oturacağının tərəfi nədir? 2. O zaman sahəsi nədir? Kvadratı idi axı. Tərəfi 2 isə sahəsi də 2-nin kvadratı olur. 4. Yəni balacanın sahəsi oldu 4. 24-də cavabdır. 25 də həmin məntiqə əsaslanacaq. Baxıram 26 nömrəli suala. Düzgün tetraedrin yan səthinin sahəsi. Bax, hər dəfə yan səthinin sahəsini verib. Hər dəfə yan səthinin. Əsyan, əsyan, əsyan hər dəfə verib. Və bizdən tam səthinin sahəsi tilin uzunluğunu soruşur. Deməli, biz bir dənə qaydanı biləndən sonra məsələni həll edəcəyik. Yan səthinin sahəsindən tam səthinin sahəsi necə tapılacaq? Tetraedrdə. Və tilin uzunluğu. Bayaq qeyd etdik ki, 4 dənə 3 bucaqdır. Bir 3 bucağın sahəsi a kvadrat kök 3 bölü 4-dür. Bərabər tərəfli 3 bucaq. 4 dənəsi nə olacaq? A kvadratı kök 3. Deməli, tili tapmaq üçün bu düsturdan istifadə edəcəyik. Birinci, S 27-dirsə, 27 kök 3-dirsə, tam səthin S yan nədir? 3 dənə yan üzün sahəsi. 27-ni 3-ə böldüm, 9. 9 dənə kök 3, 1 üç bucağın sahəsidir. Tam nə olacaq? 4 dənə 9 kök 3. O zaman S tam nədir? 36 kök 3. Gəl bir dənə tili tapaq. Tam səthin sahəsi nədir? A kvar kök 3. 36 kök 3 bərabər də A kvar kök 3. S tamı tapmışam, baxın. S tam tapmışam da. 3 dənəsi bu isə 4 dənəsi budur. O da A kvadrat kök 3-dür. Kök 3-də getdi. A bərabər də 6. Yəni tam 36 kök 3 til 6. Tam 36 kök 3 til 6. 1-ə A və C mətləri uyğun gəldi. Keçirəm indi 2 nömrə. S 147-dir 3 dənəsi. O zaman tam nədir? 147-ni böldüm 3-ə də. Yəni S yəni həmişəki kimi 3-ə böldüm. Deməli 4 üçün 12 49 əlində 120. Hə, 147 kök 3-ə böldüm, 49 kök 3. O zaman tam nədir? 49 kök 3-ü vurdum 4-ə. Çünki 4 dənə 3 bucaqdan var. 160, 36, 196 kök 3. Tam səthin sahəsi 196 kök 3. Və 196 kök 3 şərtə görə A kvadrat kök 3-ə bərabərdir. Çünki tam səthin üstürü budur. Kök 3-də getdir. Nəyin kvadratı 196-dır? 14-ün. Yəni oturacağının tərəfi bu onsa tetrahedrdir. Bütün tillər bir-birinə bərabərdir. Tili oldu 14. Tam səthi 196 kök 3, til 14. Tam 190 elə bir variant yoxdur. Til 14 olan var. 2-yə uyğun gəldi bir dənə Y bənd. Nəhayət indi üçüncüsü.
S75 ocaqda 3'dürsə, o zaman bir dənəsi nə olacaq? 75'i 3'ə böldüm, 25 ocaqda. 4 dənəsi nə olacaq? S tam nədir? 4 dənə 25 çoşaltı 3. Tam sətin sahəsi oldu 100 çoşaltı 3. Və yenə də 100 çoşaltı 3 düstura görə A kvadratı çoşaltı 3-ə bərabərdir. Çoşaltı 3 dərc etdir. Nəyin kvadratı 100-dür? 10-un. Deməli, tam sətin sahəsi 100 çoşaltı 3, tili 10. Tam sətin sahəsi 100 çoşaltı 3, tili 10. B və D bəndləri. 3-ə isə B və D bəndləri. 27-ni də həmin məntiqlə belə deyək, həll eləyə bilərsiniz. Baxıram, 28 nömrəli sual. 28-də bizə bir piramida təqdim olunub və deyir ki, tilin M orta nöqtəsindən söhbət gedir. Tilin M orta nöqtəsindən müstəviyə paralel çəkilmişdi. İndi yenə də bir növ 24 nömrəli məsələdəki kimi. Burada yaranan MPN üçbucağı ABC üçbucağına oxşar olur. Və uyğun hündürlüklər nisbətləri tərəf nisbət bərabərdir. Bu piramida ilə bu piramida olur oxşar piramidalar. Yəni M, D, M, N, P ilə D, A, B, S piramidalar, oxşar piramidalar olur. Deməli, adi tilin M orta nöqtəsindən, deməli, adi tilin M orta nöqtəsindən ortacağa paralel. Yəni, bu gördüyün ADB üçbucağında tərəfin ortasından paralel xətt çəkilib. Əslində, M-in xətti ADB üçbucağı için orta xətt olur. Çünki tərəfin orta xətt nə idi? Tərəfin ortasından keçirdi və üçüncü tərəfə paralel idi. Bu da tərəfin ortasından keçib üçüncü tərəfə paralel olursa, yəni bir tərəfin ortasından keçib üçüncü tərəfə paralel olmasa avtomatik bu tərəfin də ortasından keçəcək. Bu, yəni bu orta xətt. Orta xətt isə ümumiyyətlə bizdən söhbət gedir. Tillər, bütün tillər 8-dir. O zaman bura AB də 8-dir. MN-ə düşür 4. Alınmış kəsim də MN-ə düşür 4. Alınmış kəsim perimetri 3 dənədir. Bu da 4 olur da. Bura 8-dir. Bütün til 8-dir. Burada 8-dir. Burada orta xətt olur. 4. Burada 8-dir. Bu da orta xətt olur. MP o da 4. 3 dənə 4 oldu 12. O da bizdən perimetri soruşur. Yəni rahat bir sual idi. Sadəcə bunu başa düşmək lazımdır ki, burada paralel kəsəndən sonra yaranan piramida oxşar piramidalardır. Yaranan kəsiklər oxşardırlar. Bu 8-dirsə, bu tərəf 8-dir. Bu da onun yarısı 4 4 4. Bu tərəfi 8 olan bərabər tərəfli sual. Bu tərəfi 4 olan bərabər tərəfli üçbucaq. Nəhayət son 29 nömrəli suala baxırıq. 30-da həmin qayda ilədir. Piramidanı kəsən müstəvi oturacağa paralel olmaqla hündürlüyü 3/4 nisbətində bölür. Kəsiyin sahəsi oturacağa sahəsindən 200 az. 29. Deməli, hər hansı bir piramidadır. Bilmirəm necə piramidadır. Mən nümunə üçün bir dənə üçbucaqlı piramida kəsirəm. Bunu bir dənə kəsdim hardansa. Kəsdim. Dedi ki, paralel kəsəndən sonra orada oxşar piramidalar yaranacaq. Hündürlüyü 3/4 nisbətində. Yəni təpədən başlayır. Yuxarıdakı hündürlüyü 3x, aşağıda bu xırda qalan hissə 4x-dir. İndi bu üçbucağın bu piramidanın bu piramidaya oxşardır və biz də bilirik oxşarlıqda uyğun tərəflər söhbət üçbucaqdan gedirsə, tərəf median hündürlüyü və ya başqa fiqurdan gedirsə, perimetr, bunların nisbətləri oxşarlıq həbs alınır. Sahələr oxşarlıq sahələr nisbəti isə oxşarlıq əmsalının kvadratına bərabər idi. Yəni biz bunu oxşarlıqdan bilirik. O zaman bu piramidanın hündürlüyünün 3x bu piramidanın hündürlüyünə nisbəti oxşarlıq əmsalıdır və kvadratını sahələr nisbəti verəcək bizə S1, S2. Yəni bunu yadda saxlamaq lazımdır. Yəni oxşarlıq belə idi də, yəni uyğun tərəflərin nisbəti o həmişə oxşarlıq əmsalına bərabər idi, amma sahələr nisbəti oxşarlıq əmsalının kvadratı idi. Və deyir ki, deməli, kəsiyin sahəsi 200 azdır, oturacağın, deməli, az olduğunu bilərək oturacağın sahəsi var. Dost, kəsiyin sahəsi 200 azdır. Oturacağın sahəsi S-dirsə, kəsiyi də bununla 200 azdır. Yəni, S çıxılsın 200-dir. Yəni, 3 kiçiklə uyğunasıdır. S çıxılsın 200, o zaman S nədir? Bu sıra S-dir. İndi bunun çarpasına həll. X-lar getdi. S çıx 200 böl S. Bu kvadratı 9. Bunun kvadratı 49. Yəni belə deyək də, birinin hündürlüyünün digərinin hündürlüyü nisbəti, birinin sahəsinin digərinin, daha doğrusu birinin sahəsinin digərinin sahəsinin nisbəti, birinin hündürlüyünün digərinin hündürlüyü nisbətinin kvadratı. Həcmdən söhbət getsəydi, bölüb kvadrat çıxardacaq. Yəni bu oxşarlıq əmsalı. O zaman çarpazına vursam 9S bərabərdir. 49-u 9-a vurdum. 49S çıx, 49-u 2-yə vurdum. 98, 0, 0. Nəhə 49S-dən 9S çıxanda 50S bərabərdir. 98, 0, 0. Onda S nədir? 98, 0, 0, 50-yə böldüm. Oldu 980 böl 5. 980-də 5-ə bölünə neçə edir? Bir dənə fəsi.
Düz yazmadık ki. Piramidi 3 bölü 4 nisbətində bölür. Kəsiyin sahəsi oturacağın sahə 200 cm az olduğunu bilərik. Oturacağın sahəsini tapın. Deməli 3 bölü 4. 9, 49. 9S, 49S. 200'ü, hə, düz yazmadım. 249'a vuranda 98 eləmir axı. 108 eləyir. Yəni 108 00 da deməli 50-yə böləndə bu 1 7 1080-i 5-ə bölərsən 1080-i 5-ə böləndə 2 deməli 10 8-i 5-ə böldüm deməli 80-i də 5-ə böldüm 4 245 deməli 245 etdi də 1000 4 dənə də 45 deməli 5 dənə də 45 4 dənəsi 91 baxın qoy bunu hesablamanı təzədən hesablama aparım axır axırda. Deməli, dedik ki, birinin sahəsi S çıx 200-dür, birinin sahəsi S-dir, birinin tərəfi 9-dur, birində 49-dur nisbətləri. S-i 9-a vurdum, 9S bərabərdir. S-i 49-a vurdum, 49S, 49-u da 200-ə vurdum, heç vurmuram, 49 vur 200 kimi qalsın. 49S-dən 9S çıxdım, 40S bərabərdir, 49 vur 200, o zaman 40S eləyirik, mən oraya 50S yazmışdım. S də bərabərdir, 49 vur 200 bölünsün 40-a. 40 ilə 200 çıxar getdi 5, 5-i də 49-a vurdum, 245. Yəni, orada da 245 almışdım. Burada səhvən bölmüşdüm. Hə. Deməli, 245, yəni birinin səhvinin oturacağının sahəsinin, digərinin oturacağının sahəsinin nisbəti, birinin hündürlüyünün, digərinin hündürlüyünün nisbətinin kvadratıdır. Orada çarpazına vurduq, məsələni həll etdik. 200 az olduğuna görə birinin S götürdümsə, o biri də S çıxılsın 200 olur. Beləliklə, bir bölmənin sonuna gəldi. Ümid varam ki, nəsə öyrənibsiniz. Sağ olun, özünüzə yaxşı baxın.